Zabrat 1 qəsəbəsində poliklinikanın yaxınlığında 21 nömrəli poliklinikanın yaxınında yola yaxın ATS yolunda 3 sotun içərisində 4 otaqlı bir mərtəbəli həyət evimiz satışa çıxıb. Evin qiyməti 150 min manat deyilir. Endirim olunacaq səhifəmdən gələn alıcıya. Rahatlıqla həyətinə bir 5-6 maşın girər. Sənəd evində torpağında kupçasıdır, ipotekaya da yararlıdır. 3 sotun içərisində inşa olunub, 4 otaqdan ibarətdir. Qəşəng, səliqəli bir həyət evidir. Bildiyiniz kimi Zabratda ev qıtlığı yaranıb. Demək olar ki, yaxşı yerində, torpağı yaxşı olan yerdə ev yoxdur. Bu evlər də yeni tikilidir. Ən azından bir ildən çoxdur tikilməyə başlamışlar, yeni bitiriblər. Səliqəli bir evdir. 3 yataq otağı, bir zal, mətbəxdən ibarətdir. Evin mətbəxidir. Evin qonaq otağıdır. İpotekaya da yararlıdır. 140 kvadrat metrdən ibarətdir. Solda bir yataq otağı yerləşir. Sanitar qovşağı evin içərisində yerləşir. Sağda bir yataq otağı, solda sonuncu yataq otağıdır. Sənəd kupça, qiymət 150 min manat.